gənclər hər kəsin dostuyuq. Sağlam gənclik davamlı yüksəlişin bünövrəsidir. Biz gənclər hər qarış torpağımızın keşiyində könüllü həmrəy olub, inkişaf üçün varıq. Uğurun üçün gəncliyindən başla, fərqli düşün, fərqliliyə addımla. Sağlam gənclik sağlam gələcəyin təməlidir. Güclü və müasir Azərbaycan gənci parlaq gələcəyin təməlidir. Gənclik öz mədəni irsinə və ənənələrinə sahib çıxmaq və onları təbliğ etməkdir. Gənclik bol enerji və əyləncədir. Sürətə həyəcan qat. Yol gənclərindir. Gənclik regionda sənlə başlayır. Qarabağa gedən yolda gənclər daha güclüdür. Gənclərimizlə bir olaq, birlikdə olaq. Biz gənclər təbiətin mühafizəsində birgəyik. Gələcəyin inkişafına gedən yol könüllülükdən başlayır. Ölkəmizin dünyada təşviqinə gənclərimiz töhfə verir. Mən gəncəm, gələcək məndədir. Gənclik bizim özümüzdür.